Son zamanlar uşaqlar arasında müşahidə olunan xəstəliklərdən biri Coxaki virusudur. Bu virusun əlamətləri qızılca və su çiçəyi ilə oxşar olduğundan müalicəsi səhv aparılır və ağır fəsadatlara gətirib çıxarır. Bu virus hava damcı yolu və çikli məhsullar vasitəsi ilə yayılır. Həmin infeksiyaya yoluxan uşaqlar karantində qalmalıdırlar. Həkim pediatr Aytən Əhmədova ARB-yə bildirib ki, məlum virusa yoluxmuş uşaqlarda baş ağrısı, temperatur yüksəlməsi, ümumi halsızlıq və əzgi nə müşahidə olunur. Belə olanda uşaqlar ancaq yatmaq istəyir. Daha sonra səpkilər müşahidə edilir. Həmin bu səpkilər ağzın içində və ətrafında, əl, ayaq və bədənin digər hissələrində olur. Bu virusa daha çox bağçada oxuyan uşaqlarda rast gəlinir.